Əziz dostlar, hörmətli qonaqlar, bugünkü axşamımız sona çatdı. Sözün Azərbaycan dahi şairi Molla Pənah Vaqifə həsr olunmuş bu gözəl ədəbi gecəsi bitib. Bugün siz dəyərli vaxtınızı sərf edib, öz iştirakınız və səmimi diqqətinizlə sözün yeni televiziya həyatına xeyir dua verdiniz. Buna görə sizin hər birinizə sözün bütün iş komandası adından dərin minnətdarlığımızı bildirirəm. İctimaiyyətimizə bu gözəl, mənalı hədiyəni bəxş edən Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinə, Azərbaycan Televiziyasının Mədəniyyət kanalına və Beynəlxalq Muğam Mərkəzinə minnətdarlığımızı bildirirəm. Sözə dəyər verən hər birə, hər bir kəsə dərindən təşəkkürümüzü bildiririk. Və bu axşam qarşınızda çıxış edən Respublikamızın gözəl sənətkarlarını bir daha alqışlayaq. Tural Əhməd, şirin sözlərinin çox müştaqiyəm. Danışmayıb kiriməyin nədəndir? Əlin dala salıb başın yanında, hərgiz tel görünməz qaşın yanında, mənim kimi bir sirdaşın yanında, qayım qayım sarınmağın nədəndir? Eşki gərək gözəl olan kimsənin, ta qılmaya tərki nazu qəmzənin, yarlığıda ki yoxdur xəyalın sənin, yarlığıda ki yoxdur xəyalın sənin, bəs dünyada yaranmağın nədəndir? Gümüş kəmər bənd eyləmiş miyana, gümüş kəmər bənd eyləmiş miyana, canım qurban olsun cana qıyana, oturub oturub yönü o yana, küsüb durub yeriməyin nədəndir? Vaqifəm, Vaqifəm, əzəldən bir gövhər idim, saflıqda polada bərabər idim, ta ki səni gördüm, mum tək əridim. Heç deməzsən, heç deməzsən, ərməyim nədəndir, nədəndir? Əməkdar artist İlhan Rıza. Çox çəkər hicrini Vaqifi xəstə, Leylü nahar şamu səhər qeybəstə, ey yanağı lalə, ləbləri püstə, ağzına bat, şəkkər zəban, bəri bax. Əməkdar artist Hüsniyə Mürvətova. Vaqif sevdi bir iqrarsız bir vəfa, bada getdi, tamam çəkdiyi cəfa, görüşübən eyləmədik xoşsəfa, qucaqlaşıb sarışmadık, ayrıldıq. Gözəl gənc aktrisamız Laman Merih. Vaqif, yardan gözlə gələn cavabı, açaq üzdən gözdən tamam niqabı, əndişə etməyək, birlikdə qalaq. Kemal Yaşar.
Vaqif deyər doymaz sevən sevəndən. Ta ölüncə əl götürmərəm səndən. Əbəs, əbəs, nə üçün qaçırsan məndən? Mən ki zalım, adam yiyən deyiləm. Xanəndələr, Pərviz Qaşımov, Alma xanım Əhmədli, Elgiz Əliyev, Könül Məmmədli, Tarzənlər, Səbuhi Cəfərov, Elnur İbrahimov, Rüstəm Müslimov, Kamançada, Elnur Salahov, Oktay Şərifov, Rəcəb Əhmədov. Azərbaycan televiziya və radiosun Cahangir Cahangirov adına xoru və mən Nigar Həsənzadəm sizinlə vidalaşmıram. Sizə hələlik deyirəm.